ます。Come on!
Thank you.
çöpkoyiler iyi gitler. Cümle sen. Ben gel çöpkoyi. Ben yakmada beğenem ben hemen yakmayın. Assalamu aleyküm aziz yurttaşlar. Bərçə bəçələyinizin Navruzu əyyam bilən Çin yürəkdən təbrikliyimiz. Mənə Naval Studiyası YouTube kanalı sizləni şunun yəngiliklərini yaratıb paradiyinə cüzə qızgın boldurdu beyləmimiz. Ruslan Bey Studiyaya amətliyimiz bizə Özbekistan Dövlət Filarmiyası Xarəzm Uriyyət Bölünməsi namından, Bərçə Canvanız namından Bərçə yurttaşlarımızı Navruzu əyyam bilən Çin yürəkdən təbrikliyimiz. Həmişə sağ salamət olunla yurtumuz tunç olsun. Beyrəmdə köp olsun, yaxşı günlərinizdə camımız bırak, hizmet kılmak üzere nesip olsun. Sağ salamet olun, rahmet emmelerinize. Bir gedemran sürgeyesiz, bahadını sürgeyesiz.